Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin ala nebiyyina Muhammedin ve ala alihi ve sahbi ecmaîn. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, xeyir duası peyğəmbərimiz sallallahu aleyhi ve sellem, onun əhlibeyti, əshabələrinə və haqq yolunun üzərinə gedən, haqq yolunu gedənlər üzərinə olsun. Uca Allah da dualarımızı qəbul eləsin. Uca Allah da sıxıntılarımızı aradan qaldırsın. Uca Allah da evladlarımızı salih bəndlərinə eləsin. Uca Allah da valideynlərimizi qorusun. Valideynlərimiz dünyasını dəyişən valideynlərimiz yeni cənnət eləsin. Həyatda olanların ömürlərini uzun, xeyirli, bərəkətli eləsin. Uca Allah da bizim bu gözəl vətənimizi qorusun. Məkir düşmənlər hilələrindən. Biz əvvəlki gözəl mövzulara toxunmuşduq tovhid elmi barəsində. Həqiqətən də dinimizin əsası nədir? Əsas tovhid elmini bilmək. Çünki başqa məsələlərdə insan səhv edə bilər, amma tovhid məsələlərində insan gərək səhv etməsin, Allah şərik qoşmasın. Çünki ibadət edilməyə layiq olan ancaq uca Allahdır. Bugün bu şəfaət mövzusuna toxunacaq. Çünki bu şəfaət mövzusu ən önəmli mövzulardan birisidir. Yəni şəfaət, vasitə qoymaq, vəsilə tutmaq. Çünki bu mövzuda insanlar bir qisim həddini aşıblar və bir qisim isə inkar ediblər. Yəni, inkar edənlər şəfaəti xavariclərdir, xaricilər, hansı ki, onlar dindən çıxan adlandı Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Və bir qrup insan da vardır ki, şəfaətdə həddini aşaraq, düzgün yol tutmayaraq, görürsən ki, ölülərə, daşlara, ağaclara, qəbirlərə, pirlərə ibadət edirlər və deyirlər ki, bunlar bizim şəfaətçilərimizdir. Yəni, ortaq yol hansıdır, düzgün hansıdır, yəni şəfaət barəsində, biz buna toxunmaq istəyirik. Əsas da budur. Çünki Quran-ı kərimə baxsaq və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm kəlamlarına baxsaq, əvvəlki ümmətlərdə olan müşriklər və ya zamanımızda olan Allaha şərik qoşanlar, Allah günahlarını əff eyləsin, daşlara, ağaclara, bütlərə, qəbirlərə və ya Allahın salih qullarına, övliyalara və s. mələklər, peyğəmbərlər, onlara nə ediblər? Allaha aid olan ibadəti Allahdan başqasına sərf ediblər, amma nə deyiblər? Deyəndə ki, olmaz, Allahdan başqasına istəmək, Allahdan başqası üçün kəsmək, qəbirlərdən, daşlardan, nə deyiblər? Həuləy şüfəəunə indallah. Bunlar bizim Allah dərgahında şəfaətçimizdir. Baxın, altı Quran-ı kərimə buyurur. Əvvəlki ümmətlər də bunu deyirdilər və Peyğəmbərimiz s.ə.v-in Məkkə müşriklərinə dəvət etdiklərində ki, doğru yolu gəlin, onlar da bunu deyirdilər. Həqiqətən də çox belə bir, elə bir sözdür ki, insanları bununla aldadırlar və belə deyirlər ki, biz bilirik ki, yəni qəbirdə yatan salih insan olsun, daş, ağac, bunlar Allah yaradıb, bütün işin sahibi uca Allahdır, amma bunların Allah dərgahında dərəcəsi var, salih insandır, Allahın övlüyə quludur, peyğəmbərdir, imamdır və s. və biz istəyirik ki, Allah dərgahında bizə şəfaətçi olsun. Bax, sözə baxanda zahirən gözəl bir sözdür, amma məqsəd nədir? Hara aparır və sonra gedirlər, baxın, övliyə, pir, daş, ağac, onlara heyvan kəsirlər, onlardan yardım diləyirlər, Allaha aid olan ibadətləri onlara sərf edirlər və onlara deyəndə ki, Allahdan başqasına istəmək olmaz, deyirlər ki, bizim buradan məqsədimiz şəfaətdir, vasitədir, vəsilədir, subhanallah. Halbuki Allah da Quran-ı kərimə buyurur ki, bu özü şirkdir. Çünki Allahdan başqasına kəsmək, Allahdan başqasına istəmək, Allahdan başqasına yalvarmaq. Altı buyur Quran-ı kərimdə. وَيَعْبُدُونَ مِنْ دُونِ اللَّهِ مَا لَا يَضُرُّهُمْ وَلَا يَنْفَعُهُمْ Allahdan başqa onlara nə zərər verə bilən, nə də fayda verə bilənlərə ibadət edirlər. Onlardan istəyirlər. وَيَقُولُونَ Onlara inkar edildikdə isə belə deyərlər. هَوْلَا شُفَعَاهُنَ عِنْدَ اللَّهِ Bunlar bizim Allah dərgahında şəfaətçimizdir. Yəni zamanımızdakilərə uyğun gəlir. Deyəndə ki, ölüdən, qəbirdən, pirdən, daşdan, ağacdan istəmə, deyirsən, övliyalar inkə edirsən, axı mən ondan istəmədim, o bizim şəfaətçimizdir. Şəfaət sözü elə bir qarışıq sözdür ki, yəni elə bir sözdür ki, onun altında Allahdan başqasına ibadəti sərf edirlər və sonra deyir ki, şəfaətçimizdir. Amma əsas dinimizdə olan şəfaət nə deməkdir şəfaət? Şəfaət inkar olunmur, var, amma o nə deməkdir şəfaət? Mövzumuza qayıdanda nə deyirlər? Biz bilirik ki, onlar Allah yaradıb, amma o salih insanların, övliyalar, imamların Allah dərgahında dərəcələri var. وَالَّذ۪ينَ اتَّخَذُوا مِنْ دُونِ اَوْلِيَا O kəsdə ki, Allahdan başqa özlərinə dost götürənlər, yəni يَعْبُدُونَهُمْ Onlara ibadət edənlər. Nə deyirlər? مَا نَعْبُدُهُمْ Etiraf edirlər. Etiraf edirlər. اِلَّا لِيُقَرِّبُونَ اِلَى اللّٰهِ زُلْفَى Onlar bizi Allah'a yaxınlaşdırır. Allah-u Ekber.
yaxşı Allaha yaxınlaşdırırsa, bu Allaha yaxınlaşdırmağı niyə Rəbbimiz Qurani-Kərimdə buyurmayıb? Altı Qurani-Kərimdə açıqlayıb. Nə Allaha yaxınlaşdırır, nə Allahdan uzaqlaşdırır. Allaha yaxınlaşdıran əməllər nədir? Salih əməllər, ibadətlər. Allahdan başqasına istəmək qəbirdən, daşdan, ağacdan bu Allaha yaxınlaşdıran əməl deyil axı. Əməl olmuş olsaydı elə Allah təala Qurani-Kərimdə buyurardı. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədis öz kəlamlarında buyurardı və buyurur: "İnna Allah yahkum beynahum." Allah onların arasında əlbəttə hökm verəcəyidir. Və buyurur Allah təala: "İnna Allah la yahdi men huwa kadibun kaffar." Allah təala yalançı və kafirə deyə hidayət verməz. Nəyə görə Allah təala Qurani-Kərimdə yalançı adlandırdı və başqa ayədə kafir adlandırdı? Çünki bu onların üzürləri onlara axirətdə fayda verməyəcək. Çünki onlar Xaliqlə məxluqu nə ediblər? Qiyas ediblər. Eyni tutublar. Onlara deyəndə ki, olmaz, deyək ki, misal üçün sən bir, deyək ki, fabrika direktoru olsun və ya dövlət başçı olsun, sən onun yanına gedəndə birbaşa getmirsən, onun köməkçi vasitəsə gedirsən. Subhanallah. Yəni, Allah talanı, bir bu mu qaldı ki, Allah talanı yaratdığı məxluqada oxşadasınız? Yəni, yaradanla yaradılan eyni ola bilərmi? Subhanallah. Bu dünyada bəli, deyək fabrika direktoru və ya dövlət başçısı və ya vəzifəli şəxs. Onun ehtiyacı var şəfaətçiyə, yəni köməkçiyə, yardımcısı olsun. Nəyə görə? Çünki o bütün insanların halını bilə bilməz. İnsanlar ona yanına gəlmək istəyəndə köməkçi vasitəsilə yaxınlaşarlar. Və ya köməkçi gedir, deyər ki, filan-filan işi filan edək, filan kəsə kömək edək, əl tutaq. Çünki hər kəsin o ehtiyacını bilmir. İnsandır. Allah təala hər kəsin ehtiyacını bilir, duasını bilir. Ona görə də Allahın ehtiyacı yoxdur vasitəçiyə. Yəni, Allahla məxluqatı belə qiyas edənlər əlbəttə ki, zəlalət yolundadır. Bəli, vəzifəli şəxsin dövlət başçısına ehtiyac var, yardımcısına, nazirlərə, vəzirlərə. Nəyə görə? Çünki o bəşərdir. Onlar gəlib ona təqdim edirlər, filan işi filan görə və ya onlara deyir ki, filan işi gedin, filan görün. Amma Allahın ehtiyacı varmı? Allah hər şeyi axı bilir. Bu dünyada olan insanlar, vəzifəli şəxs bilmir, ondan kömək istəyənlərin halını və ya kimlərə layiqdir kömək eləmək, kimlərə əl tutmaq və ya hansı işçə görmək. Bəli, amma Allahın ehtiyacı mı var? Xeyr, çünki altı özü görür, eşidir. Subhanallah. Hər şeyi bilir, heç bir şey ona gizli qalmaz. Kim xəstədir, kim möhtacdır, kim fağırdır, kimlərin ehtiyacı var. Onu Allah təalaya kimsə demədən Allah bilir. Yəni Allahın vasitəçi ehtiyacı yoxdur ki, kimsə sənin dualarını Allaha ərz etsin. Ehtiyac yox da ona. Allah bilir axı sənin ehtiyacını. Subhanallah. Görürsən nəyə batil qiyas edirlər bəzən? Bu, hansı ki, Allahdan başqa etdikləri böyük günahı şirki gözəl qeydirmək üçün biz onlara ibadət etmirik. Onlar bizi Allaha yaxınlaşdırır və ya bizim şəfaətçilərimizdir və ya bizim vasitəçilərimizdir. Allahın ehtiyacı mı var? Xeyr, Allahın buna əlbəttə ki, ehtiyacı nədir? Yoxdur. Ona görə də Xaliqlə məxluq eyni ola bilməz. Allah zəngindir, heç bir şey ehtiyac yoxdur, şəfaətçi ehtiyac yoxdur ki, kimsə sənin duanı Allaha qaldırsın, kimsə sənin ehtiyacını Allaha qaldırsın. Allah da sənin ehtiyacını görür, sıxıntını görür, problemini bilir, elə birbaşa Allahdan istədə. Elə çıxır ki, Allah təala sənin duanı və ya ehtiyacını birbaşa qəbul etmir. Mütləq özünə dünyadan köçən bir insanı şəfaətçi tutmalısan və ya ondan istəməlisən ki, o sənin duanı Allaha qaldırsın. Estağfurullah. Allahın buna ehtiyacı mı var? Xeyr. Allah təala bilir kimlərin nəyə problemi var, nə ehtiyacı var. Və bunu deyərək misal çəkənlər əksində böyük bir səhvə düşürlər. Çünki Allahla məxluqatı eyni dərəcəyə qoyurlar. Bəli, Allahın yaratdığının ehtiyacı var. Onun yardımcısı olsun, köməkçisi olsun. Çünki o gələcəyi bilmir, qeybi bilmir. Bütün insanların problemini bilmir, sıxıntısını bilmir. Ona gəlib ərz edirlər, filan şey filan olsun. Amma Allahın buna ərz edilməsi ehtiyac yoxdur. Allah sənin duanı bilir, birbaşa Allahdan istədə. Mütləq sən qəbrin yanına getməlisən, oradakı insanın xətrini istəməlisən və ya ondan istəməlisən ki, o sənin duanı Allah çatdırsın. Allahın buna ehtiyacı var, Allah da bilir axı. Subhanallah. Onun görə şəfaət birbaşa Allahdan istənilir və Allahdan başqa vasitə şəfaətçi də götürülməz. Ona görə şəfaət iki qismə bölünür Allahın kitabında. Şəfəə mənfi, inkar olunan şəfaət və qism müthbit, yəni sabit şəfaət. Mənfi hansıdır? Əşşəfəətlə tutla min qeyril, Allahdan başqasından istəmək. Məsələn, gedir deyir, ey övliya, mənə yardım ol, ey imam, mənə yardım ol, ey bu qəbirdə yatan filan zat, mənə yardım ol.
Və ya mənim sıxıntımı Allaha çatdır. Estağfurullah. O sənin sıxıntı Allah ərzədə də bilməz, çatdıra da bilməz. Elə bir onun gücü də yoxdur. Və hədə şəfə mənfiyyə. Nəyə görə? Çünki şəfaət Allahın mülküdür. Duanı qəbul etməyə qadir kim? Uca Allah. Şəfaətin sahibi kim? Uca Allah. Allahın mülkündə olan şey Allahdan başqasından istənilər yox. Qəbul da deyil. Allahdan başqa istəmək nədir? Bu şirkdir. Allah şərik qoşmaqdır. Həmçinin Allahdan başqa istəyənin, Allah şərik qoşanın şəfaəti qəbul olunar? Xeyr, qəbul olmaz. Yəni, axirətdə peyğəmbərlərin şəfaətinə belə nail ola bilməz. O kəs ki, Allah şərik qoşur. Mə li zalimin min şəfiin min həmimin və lə şəfi. Altı buyur Quran-ı Kerimdə Allah şərik qoşanların, o zalimlərin ən böyük zülümlər şirk, onların nə dostu var, nə şəfaətçi var. Vattaqu yawman la tajzi nafsun an nafsin şey'a. O gündən qorxun ki, heç bir nəfs başqa bir nəfsə fayda verə bilməz. Və la yuqbalu minha şəfaətun və la yuxad minha. Onun şəfaətçiliyi qəbul edilməz. Yəni peyğəmbərimiz belə sənə şəfaət eləməyəcək. Allah sənin Allah'a sənin üçün dua etməyəcək. Amma müsbət şəfaət nədir? Yəni qəbul olunan şəfaətində 2 dənə şərti var. Birinci odur ət-tutlaba min Allah. Allahdan istə. Yəni desin ki, Allahım, axirətdə peyğəmbərimiz sallallahu əleyhi və səlləm mənim üçün şəfaətçi elə. Yəni peyğəmbərimizin şəfaətinə nail olanlardan olum. Çünki peyğəmbərimiz sallallahu əleyhi və səlləm dua edəcək ümmətindən o günahkarlar ki, tövbə etmədən dünyadan köçüblər. Allahım onların günahlarını bağışla. Peyğəmbərdən istəmirsən birbaşa, demirsən Allahın Rəsulu mənə şəfaət ver. Desən Allahın Rəsulu mənə şəfaət ver, Allahı qoyub sən Rəsuldan istədin, Allaha şərik qoşdun. Şəfaət kimin mülküdür? Uca Allah. Deməli, birbaşa mülkün sahibindən istə. Həqiqətən, ağıllı insanlar bunu düşünməlidir. Yəni, ikinci şərt nədir? Ən təkunə fi mən tuxubəli fihi şəfaə. İkinci, o insanın şəfaətçiliyi, yəni, Peyğəmbərimiz s.ə.və sənə şəfaət edilməsinə izin verilsin. Hər kəsə Allah da izin verməyəcək ki. Allah da kimə razı olacaq ki, o şəfaətçilər içərisinə daxil olunsun. Yəni, Peyğəmbərimizin şəfaətinə nail olsun və ya möminlərin bir-birinə şəfaəti, mələklərin. O kəs ki, Allah razı qalıb ondan. Yoxsa hər kəsə Peyğəmbərimiz s.ə.və və möminlər, mələklər şəfaətçi olmayacaqlar ki. O kimə aiddir? Muahid, tohid əhli, Allah şərik qoşmayan. Və ya onun bəzi günahları var, amma Allaha şərik qoşmayıb. Və o günahlardan tövbə etmədən bu dünyadan köçüb. Əgər Allah səndən razıdırsa, Allah'a icazə versə, Peyğəmbərimiz s.ə.v sənin üçün şəfaətçi olacaq. Yəni, sənin üçün dua edəcək Allahım, o qulumun günahlarını bağışla. Subhanallah. Birinci nədir? Mülk. Birinci Allahdan istənilir. İkinci, sənə, Allah sənə, sənin üçün şəfaətçiliyə razılıq versin. Subhanallah. Mən zəllədi yəşvəbu indəhu illə bi izni. Allah dərgahında onun izni olmadan kim şəfaətçi ola bilər? Altı buyur Quran-ı Kerimdə. Birinci şərt. İkinci şərt. Və lə yəşfəuna illə limən irtada. Allahın razı qaldığı şəxslər üçün ancaq şəfaət ediləcək. Sən əgər Allah şərik qoşursansə, bu dünyada Allah qoyub daşdan, ağacdan istəyirsənsə, Allah da səndən razıdır? Yox. Razı olmadığı üçün Peyğəmbər sənin üçün şəfaətçi olacaq? Yox. Subhanallah. Və kəm min mələkin fissəməvəti. Səmalarda nə qədər mələklər vardır ki, la tughni şəfaətuhum şeyə illə min bə'd ən yəzən Allahu. Nə qədər mələklər vardır ki, Allah Taala'nın ancaq icazə verdiyi şəxslərə şəfaətçi olacaqlar. Və yarda, ikinci şərt, Allahın razı qaldığı, subhanallah. Allah səndən razıdır. Əgər sən Allaha şərik qoşursansa, Allahı qoyub daşdan, ölüdən istəyirsənsə və deyirsənsə ki, mən şəfaət edirəm. Bəzən görsən ki, qəbirlər üçün kəsir. Ölü üçün kəsir, vəfat etmiş insanın qəbrini tavaf eləyir, övlüyə dedi, insanlardan istəyir, deyir ki, sonra deyəndə ki, Allahdan başqasını istəmə, deyir ki, mən deyir, o mənim şəfaətçimdir, subhanallah. Yəni, bu sözlə insanlar neyində aldadırlar? Şəfaət, Allahın mülkü deyilir birbaşa, Allahdan istədə. Heç demək olmaz ki, ey Allah Rəsul, mənim üçün şəfaətçi ol, olmaz. Deyir ki, ey Allahım, Peyğəmbəri mənim üçün şəfaətçi elə, yəni Peyğəmbər kimlər üçün dua edəcəklər, onların içərisində mən də olum. Həmçin mələklər, həmçin peyğəmbərlər, həmçin möminlər. Nə deyəcək möminlərin şəfaət nə deməkdir? Ey Allahım, filan dostum, filan ailə üzvüm, filan qardaşım, Allahım onun günahlarını bağışla, cənnətə girməyə gecikib, mənimlə bir yerə cənnətdə olsun. Allahdan istəyəcək, Allaha dua edəcək. Ona görə də şəfaətin sahibi uca Allahdır. Allahdan başqasından dilənməz. O kəslər ki, qəbirə, ağaca,
daşa, pirə, heyvan kəsir, onlardan istəyir, salih insanlar olsun, imamlar olsun, sonra deyir ki, mənim şəfaətçimdir. Allahdan istə, Allahın mülkünü sən Allahın qulundan, Allahın məxluqundan yox, şəfaətin sahibi uca Allahdır, ona görə də mülk kimindirsə mülkün sahibinə istənilir. Allahu Akbar. Həmçinin şəfaətin 6 növ şəfaət vardır. Hansı ki, bunu da kimlər inkar edir? Xavariclər. Kimdir xavariclər? Peyğəmbərsən buyurur, Quran-Kərim oxuyacaq, amma Quran-Kərim boğazlarından aşağı getməyəcək. Oxun yaydan çıxdığı kimi dindən çıxacaqlar. Görürsünüz, dünyada baş verən hadisələr, günahsız insanları öldürürlər, qan tökürlər. Xaricilər bunlardır. Xaricilər inkar edirlər şəfaəti, subhanallah. Bir tərəf həddini aşır, şəfaət Allahdan yox, gedib Allahın yaratdığı salih insanlardan istəyir, bir tərəf isə şəfaətini inkar edir. Amma səhih nədir? Şəfaət var, şəfaət Allahdan dilənir, Allahın mülküdür, Peyğəmbərin şəfaəti var, bəli, Peyğəmbərin şəfaət deyəndə, demirsən ki, ey Peyğəmbər mənə şəfaətçi ol. Yox, Allahın Peyğəmbəri mənim üçün şəfaətçi elə. Yəni, mən də o adlar içərisində olum, hansı ki, Peyğəmbər, Peyğəmbərlər, mələklər, mömin qullar, salihlər şəfaəti olanda mən də onların içərisində olum. Yəni, mənim də adım olsun, mənim üçün də edilsin. Birinci növ nədir? Şəfaətül üzmə. Birinci nədir? Ən böyük şəfaət. O da nədir? Təriflənmiş məqam. O da ancaq kimindir? Kimin üçündür? Peyğəmbər sallallahu aleyhi və səlləm üçün. Ləhlil məvqif. Məvqif, yəni orada dayanacaqlar uzun bir müddət, soru-sualların vaxtını gözləyəcəklər. Allahu Akbar. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm o zaman Allaha dua edəcək ki, Allahım, ümmətimdən o böyük günah sahiblərini üçün hesabını yüngülləşdir. Hesabını et onları. O ayaq üstə dayanıblar uzun illər, sırasını gözləyirlər. Onların sıxıntısını aradan qaldır. Subhanallah. Hansı ki, insanı Adəm ə.səlamın yanına gələcəklər, sonra peyğəmbərlər hamısı deyəcək ki, mənim öz nəfsim, öz nəfsim. Ən son peyğəmbərimiz ə.səlamın yanına gələcək. Deyəcək, bəli, şəfaətə Allah tələ mənə verilib. Sonra peyğəmbərimiz səcdə edəcək uca Allah tələnin qarşısında. Yəftəxudu aleyhi məhəmid. Allah tələ onu deyir, tərifləmə qapısını açacaq, uca Allahı tərifləyəcək və sonra deyiləcək ki, ya Muhammed, ey Muhammed, ey fəra əsək, başını qaldır, və səl tuğtə. İstə, istədiyin verirlər. Vəşfə, tuşəfə, indi şəfaət dilə. Yəni, ümmətindən və ya kimlər onlar üçün bağışlanma istəyirsən ki, Allahım onları bağışla deyə. Kimlər şəfaətçi olacaqsansa, indi bax, şəfaətçi ol. Yəni, Allahdan istəyir. Peyğəmbərimiz kimdən istədi? Dedi, mən sizə şəfaət verirəm. Yox, Allah taladan, altı deyə, indi şəfaətçi ol. Onlar da kimlər olacaq? Allah razı qaldığı şəxslər ora daxil olacaqlar, subhanallah. Baxın, Peyğəmbərimiz s.ə.v. birbaşa dedi şəfaətçiləm, yox. Allah da icazə verdiyindən sonra səcdəyə qapılır, ondan sonra altıda deyə başını qaldır, indi şəfaətçi ol. Yəni, kimlər üçün bağışlamağımı istəyirsən, ey Rəbb, ey Məhəmməd, kimlər üçün bağışlamağımı istəyirsən? Bu kimlər üçündür? Mavqif. Yəni, hansı ki, Arasat meydanında durulan insanlar üçün Peyğəmbərimiz s.ə.v. şəfaətçi olacaq, Allahım günahlarını bağışla, hesaba çəkiləcəklər, ondan sonra ya cənnətə və ya cəhənnəmə. Estağfurullah, cəhənnəmədən qorusun, cəalata bizi. Hədə şəfaətül üzmə, buna deyilər ki, əzəmətli şəfaət, məqamül məhmud, Peyğəmbər üçün verilmiş, təriflənmiş bir məqam, əsə rabbukə, əsə ən yəbəəthəkə rabbukə, məqamən məhmudə, Rəbbin səni deyir, məqam məhmudda, yəni məqam məhmud verib, altı tərifləyir. Çünki nəyə görə? Yəhməduhu aleyhəl əvvəlunə vəl-əxirun. Yəni, bu Peyğəmbərimiz salısı üçün verilmiş nədir bu? Ona görə də bütün Allah tələnin yaratdıqları ən son kimin yanına gələcəklər? Məhəmməd Peyğəmbərimizin yanına ki, Allaha dua elə ki, Allah tələ bizi bu sıxıntıdan qurtarsan, hesabımız yüngül olsun, subhanallah. İkinci şəfaət, Peyğəmbərimiz salısının şəfaəti kimlər üçün? Cənnət əhli üçün, cənnət dərəcənin artması üçün. Aşağı dərəcədə də yuxarı dərəcənin qazanması üçün. Üçüncü, bəzi Yəni, cənnət əhli, yəni dərəcələri artır, amma o da xüsusidir, daha yüksək məqamlar üçün. Və yaxud da ki, şəfaətü li əhli cənnəti ən yədxulul cənnət, cənnətə girmələr üçün şəfaət, hələ cənnətə girməyiblər, subhanallah. Şəfaət ki, cənnətə girsinlər, çünki soruqsaldan çıxıblar, hesabdan çıxıblar. Ondan sonra Peyğəmbərimiz s.ə.v-in, Əmsi üçün var, Abu Talib üçün şəfaət ki, Allah tələ onun əzabını azalsın deyə. Çünki o, Peyğəmbərimiz salısını eynədi, qəbul etmədi. Bu da şəfaətin növlərindən birisidir. Həmçinin
Şefaatuh fi men istahaqqa minan nar min ahli tevhid alla yadkhulaha. Tevhid ehlinden o kəslər üçün ki, böyük günahları var, tövbə etmədən köçüblər, amma günahları böyük günahları var. Peyğəmbərimiz onun şəfaətinə nail olsalar ki, Allahım cəhənnəmə girmədən, yəni cəhənnəm əzabını görmədən Allahım onları bağışla. Və 6-cı nədir? Şəfaət fi men daxalənlər. Cəhənnəmə girib Cəhənnəmdən çıxmaları üçün, subhanallah. Yəni, bu son iki şəfaət, yəni, cəhənnəmə girməmələr üçün, hansı ki, cəhənnəmə girəcəyi əməlləri var, girəndən sonra çıxmaları üçün. Bu nədir? Sadəcə Məhəmməd ümməti üçün aiddir. Bu, bütün peyğəmbərlər üçün. Hər bir peyğəmbər üçün aiddir. Peyğəmbər öz ümməti üçün. Həmçinin Allahın salih qulları, müsəlman bir müsəlman qardaş üçün, Allahdan istəyəcək Allahım filan dostumu, filan qardaşımı, filan evladımı və ya atamı, anamı bağışla, günahlarını bağışla, subhanallah. Və yaxud da ki, dünyadan köçmüş, həddi bulğa çatmayan uşaqlar ki, dünyadan köçüb, onlar valideynləri üçün şəfaətçi olacaqlar, subhanallah. Yəni, bu nədir? Əlbəttə ki, şəfaətin növləri ki, bu sabitdir. Ona görə xülasə olaraq nədir? Şəfaət kimdən istənilir? Uca Allah Taala'dan. Şəfaət kimin mülküdür? Uca Allah Taala'dan. Ona görə də bəzi insanlar şəfaət adı ilə gedir ölüdən, daşdan, ağacdan, qəbirdən bir şeydən istəyirlər və sonra onlara inkar olunanda ki, Allahdan başqa istənilməz, deyir ki, bunlar bizim Allah dərgahının şəfaətçimizdir. Xeyr, bu yanlışdır. Siz əksinə Allahdan başqasından istəyirsiniz və sonra bunu şəfaətçimizdir deyərək başqa don geydirməyə çalışırsınız. Şəfaət də Allahdan dilənilir. Dua da Allahdan dilənir və Allah Taala'nın heç bir şeydə nədir? Şəriki yoxdur. Uca Allah Taala sonumuzu gözəl eləsin. Uca Allah Taala dualarımızı qəbul eləsin. Uca Allah Taala bizləri şərik qoşmaqdan qorusun. Valideynlərimizi qorusun, evladlarımızı qorusun. Uca Allah Taala bizim bu gözəl vətənimizi qorusun. Amin.